İşğaldan azad edilmiş ərazilərdə yaradılan modul tipli hərbi hissələrdə hərbi bölmələrin hərtərəfli təminatı, qoşun xidmətinin təşkili və sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı tədbirlər davam etdirilir. Müdafiə Nazirliyinin tabeliyində olan şəxsi heyətin xidməti və döyüş fəaliyyətinin təşkili, eləcə də məişət şəraitinin təmin edilməsi məqsədi ilə müasir avadanlıqlarla təchiz olunmuş, müasir tipli hərbi hissələr yaradılıb. Modul tipli bu komplekslərin xidməti otaqları ən qısa vaxtda kondisionerlər, mebellər, müasir tipli sanitar qovşaqları, yataq ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. İşğaldan azad olunmuş ərazilərdə 60-a dək müasir avadanlıqlarla təchiz olunmuş müxtəlif təyinatlı qurğulardan ibarət modul tipli yaşayış yerləşmə məntəqələri artıq hərbi qulluqçularımıza təhvil verilib. Bununla da bu hərbi hissələrdə xidmət edən hərbi qulluqçuların məişət şəraiti daha da yaxşılaşdırılıb, onların gündəlik fəaliyyətinin aparılması, eləcə də döyüş və xidməti fəaliyyətlərinin aparılması üçün daha da yaxşı şərait yaradılıb. Bu yaşayış kompleksi şəxsi heyətin yatması, asudə vaxtının təşkil edilməsi, istirahətinin təşkil edilməsi, tibbi təminatı, maddi texniki təminatının bütün növlərini qarşılayır və bununla da Azərbaycan əskərinin daha mükəmməl effektli döyüş hazırlığıyla məşğul olmasını təmin edir. Və burada gördüyünüz kimi əskərlərimiz üçün bütün şərait yaradılıbdır və bu işlər necə deyirlər, sistemli, ardıcıl və mərhələli şəkildə davam etdirilir. Hal-hazırda Ağdam rayonunda xidmət edirəm. İşğaldan azad olunmuş torpaqlarda xidmət edirəm. Hər bir əsgər də yəqin ki, mənim yerimdə olmaq istəyər. Mən də bir əsgər kimi digər işğaldan azad olunmuş torpaqlarda xidmət eləmək istəyərəm. Burada hər şey qısa bir müddət ərzində olsa da, özünüz görürsünüz bizim şəraiti, yəni hər şey yüksək səviyyədədir. Heç bir valideynin göz arxada qalmasın ki, orada işğaldan görəsən azad olunmuş torpaqlarda şərait necədir, vəziyyət necədir, nə yeyirlər, nə içirlər. Özünüz də gördüyünüz kimi mövsümə uyğun olaraq yeməklərimiz var çeşid-çeşid. Yəni yeməklər də yüksək səviyyədədir, gözəl şəraitimiz də var, yatmağa yer, hər şey gözəldir. Qeyd edək ki, işğaldan azad olunmuş digər ərazilərimizdə də yeni hərbi hissələrin yaradılması mərhələli şəkildə davam etdirilir.